Başınızda ağ tük varsa, onu heç vaxt qoparmayın. Əgər yerindən çıxarsanız, saçlarınız daha tez ağaracaq. Bu cümlə yəqin ki, hər birimizə tanışdır. Bəs bu fikir nə qədər doğrudur? Sağlam olun az xəbər verir ki, məsələyə dermatoloq Anar Mahmudov Səhiyyə televiziyasında yayımlanan Sağlam Səhət proqramında aydınlıq gətirib. Həkim bildirib ki, bu fikirlər tamamilə mifdir. Belə deyirlər ki, əgər saçın ağarıbsa, ağ tükü qoparma, ağ tükü qoparsan, ağ tüklərin sayı çoxalacaqdır. Doğrudurmu? Bu da bir mifdir. Burada əhəmiyyəti yoxdur əgər e, götürlərsə və ya xəza saxlasalarsa bu ağarmığa məsələn kömək edəcək bir proses deyil. İşlərindən halda hər tel xəzinədir, onu qoparmamağa çalışın.